Bu Gəncə sakini 45 ilin həvəskar kino operatorudur. 63 yaşlı Azər Axundov lap gənc yaşlarından o vaxtın kino qurğularına yaxından bələd olub. Texnikumda foto və kino operatorluğu ixtisasına yiyələnib. Müxtəlif ölçülü lentlərlə işləyən həvəskar kino kameralar illər boyu onun əlindən düşməyib. 10 illərin lentləri, eləcə də köhnə nümayiş qurğusu indi də yararlı vəziyyətdədir. 70-ci illərdən bu yana bir çox hadisə və əlamətlər faktları qeydə alan həvəskar kino salnaməçi onların bəzilərinin tarixçəsini də danışır. Hal-hazırda da indi gördüyünüz kimi bu lentlər mənim arxivimdə durur. 1990-cı ildə Gəncə tərəfində gedən döyüşlərdə şəhid olan Gəncə şəhidləridir, onların dəfnidir. Bu isə 1980-ci ildə Ulu Öndərimiz Gəncə şəhərinə gəlmişdir. Bir həvəskar operator kimi kamerayla bu təntənəni çəkmişdim. Onu da deyək ki, Gəncədə keçmişə aid görüntülər lazım olarkən, mətbuat və televiziya işçiləri ilk növbədə bu adama üz tuturlar. Kino operator həmçinin hesab edir ki, bu görüntülərin bir çoxunun artıq video fayllar şəklinə salınmasına baxmayaraq, köhnə lentlərin ömrü daha uzundur və onların nümayiş edilməsi prosesi insana keçmişi daha real xatırlamağa kömək edir. Zakir Muradov, Nazim Quliyev, Gəncə Space.